Şakiroğlu soruşur ki, Mamaşanı salamlayıram. Size niye Mamaşa deyirlər? Valla o bilirsin ne de bu hərəkatdan başlayıbdı. Yaşımın çoxluğunu özdə bir epizodda danışım sənə Mamaşa mənə niyə deyirlər. Onu da görəsən, Türkiyəyə getmişik. Bu Türkçülük bayramıdır. 7 dənə o vaxt yazıq. Rəhmətli Tahirdir bizim vaxtımızda. Tahirdir, Məzahirdir, Arzudur, Ülvüdür, Qabildir. Da bunlar hamısı. 7 nəfər uşaqdır, hamısı bir-birindən gözəl. Getmişik, gəlir, mama bunu ne eləyək, mama bunu ne eləyək, mama bunu ne eləyək. Arxada bir dənə kişi arvadına deyir ki, Türk bayramıdır, Turgut Özal oturub, Dəmirəl oturub, Türkeş oturub, Avtaliyada bir-birik çadırın içində, belə cəmfəşanlıq nə bilim nə. Kişi qayıtdı ki, arvad belə olar, onda da biraz nazik idi. Maşallah oğlanlarına bax, hamısı gözəl gözəl, hamısı da mama deyir, ana deyir buna. Dedi ki, hamısı sizin oğlandır, dedi, deyir, ama heç birisi bir-birinə oxşamır, dedim, hərəsi bir kişidəndir. Ama dedi, arvad da kişinə qayıdıb bilir, mən də qari kişidir, mən də sən oğlan doğardım, ayı kişidir, sabahma düşdü aralarında. Mama mənə o 7 oğlan deyirdi, onlardan sonra bütün partiyada hamı, elə xalq cəbhəsində də, müsabatda da hamı mama deyib dururlar, jurnalistlər də hamı mama deyib. Böyük şeydir, onu qazanmaq da böyük şeydir, 100 dəfə söz desinlər. Hökumətdən də görsən, o NGO-lar vardı, mama nə təhərsən, onlar da deyirlər, yəni çox böyük şeydir. Ağası Şakiroğlu davam edir. Bugün rəhmətli İlçibəyin adı altında çox partiyalar fəaliyyət göstərir. İlçibəyin yaxın silahdaşı, dostu, sirdaşı olan bir şəxs olaraq siyasi partiyalardan hansını İlçibəy məktəbinin həqiqi davamçısı hesab edirsiniz? Hamısı bir xırda da olsa davam edirlər da. Hətta bu hakimiyyətdə İlçibəy yolunu gedir. Kakuns Muslim. Heydər Əli Baksak Muslim ki, dedi ki, şeydə bu çıxış eləyəndə İlham Əliyevdə, Heydər Əliyevdə deyirdilər ki, 50 milyonluq millətik biz. Bunu Elçibəy deyib ki, Güney Azərbaycanla bağlı. Demokratik dövlət tendensiya zapıdır. Onu eynən İlham Əliyev də dedi, 50 milyonluq ölkənin prezidenti. İki millət, bir dövlət Elçibəyin sözüydü, Heydər Əliyev də deyibdi, bunlar da deyirlər. Yəni, burada şey, məsələn, Avropaya inteqrasiya Elçibəy də deyibdi, bunlar da deyirlər. İndi Rusiya ilə məsələn gərginləşir, yenə Elçibəyin dediyinə gəlib çıxacaqlar. Gəlib çıxacaqlar. Amma daha Elçibəy hakimiyyəti gəlib. Yəni, məsələn, deyirdi ki, ordunu çıxartdıq, orduyu qayıtmamalıdır, ordu qayıtmadı. Yəni, bir də epizod deyim ki, deməli, Yeltsinlə görüşəndə, bunu da demişəm, yenə də olsun. Yeltsinlə Moskvada görüşəndə Yeltsin deyibdi ki, Abulfas, ты хороший парень, давай мои войска будут на твоей южной границе, да? Войска вышли, ну пусть на юг, ты давай, но мои войска будут на финской границе. Ты почему? Ты, а почему твои войска там должны быть? Yani, Elçibəy çox şeylər var. Böyük düşünürdü. Böyük düşünürdü, qəşək düşünürdü. Siz o Rusiya heyətində, səfərində getmişdiniz o vaxt? Kimin? Əbülfəz bəy Rusiyaya gedəndə Yeltsinlə görüşə. Siz orada var idiniz. Mən heç, Əbülfəz bəyin vaxtında nə vəzifə dedi, vəzifəyə getmədik. Heç yerə getmədik. Bayıq, sual soruşacağım. Xəqani Səfəroğlu bizim tanınmış jurnalistlərdəndir. Soruşur ki, Axırcı hakimiyyəti zamanı Noverli xanım hansısa vəzifədə çalışır? Heç bir vəzifədə olmamışam. Bən nə elədiniz? O qadınlar batalyonunda da olmadı sizdə. Yox, qoymadılar. Dəndə qadınlar batalyonu bilsən, çox adam gəlmişdi, alındı. Sadəcə olaraq, niyə qadınlar batalyonu? Hərci-mərcilik var idi millət arasında. Qadınlar batalyonunu, Əbfəz bəy dedi ki, yaradın, bu kişilərdə, bu başa düşsünlər ki, arvadlar qadınlar batalyonunu yaradın. Bu ancaq ondan ötəri yaranmışdı. Ki, bu duq bayanıydı, təbliğat üçün. Amma Nabatla mən, bütün mən, Firuzə, Nabat,
bütün kadınlarımız, bütün şeydə olmuşuq, bölgələrdə olmuşuq, müharibə bölgələrində. O dövrdə. O dövrdə. Həmi getmişik, məsələn, getmişdik Füzuliyə, getdik, gördük ki, uşaqlar tapçıqa ilə çıxırlar. Amma bilirdik ki, kezli sapaki var idi, hər şey var idi. Gəlib buradan, indi nat deyirlər, nə deyirlər, onu götürüb, maşınlarla o sapoqdu, geyimdi, onları yığıb aparmışıq Füzuliyə. Yəni bunların hamısını eləmişik. Amma vəzifəniz rəsmi bir şey var. Yox, yox, nə vəzifə. Deməli, Henri Leman adlı bir profil var. Oradan bir sual gəlib ki, çox-çox xahiş edirəm, soruşun, görün, ermənilərə nə qədər qanaran verir. Bakıya gəlməyə eyni canfişanlığı nə üçün miqrant kimi qürbət ellərdə əziyyət çəkən azərbaycanlılar üçün etmirlər, amma ermənilərə edirlər. Bu sizə bilmirəm. Sən bu sual, mən baxdım o suala, sual belə bilsə nətəri, mən kiməm ki, mən erməniləri gətirim. Məndən indi onlar xahiş edirlər ki, mənim adımı deyil. Dövlət istəməsə, Azərbaycan dövləti istəməsə, mən hansı erməni, Qarabağ naminə, Qarabağın 5 rayonunu böyünər almaq, sabah Şuşanı almaq naminə, Hökumət mənə nə desə onu eləyir ki? Böyünləri mənə zəhvırırlar, deyirlər ki, biz istəyirik gələk Bakıya. Hökumətə deyirəm ki, bu adamlar Bakıya gəlmək istəyir. Köməkli eləyir. Onlar da yoxluyurlar o tərəfini, bu tərəfini gətirirlər. Bilirsən nə tərədir? Onun yoxluğumuzların hamısını biz görürüz. Mən hardanım, mən kimim? Burada mən, deyir ki, nə qədər qanarar verir? Sizin o qanarar kimdir bunlara verir? Nə dəxli var? Ha. Dadaqlı vardı, qanara, gəlirlər bura. Ermənilərin bəziləri gəlirlər, bax bu Elnurla Fətullayevin saytında da gəlirlər işləməyə. O da bir cəmiyyətdə bir müəyyən reaksiyalar verir. Nətər baxırsınız buralara? Ya, normal baxıram, niyə? Çünki biz bütün dünyaya göstərdirik ki, biz həm müharibəyə qadir bir dövlətik. Həm də sülh sevərik. Həm də sülh sevərik. Yəni, biz bu erməniləri pis vəziyyətdə, ermənilər niyə partlayırlar ki, erməni gəlir, biri pisdir, biri belədir, biri belədir, yüz yerdə söhürlər də. Niyə partlayırlar? Ondan ötürü ki, erməni gəlib burdan söhürsən, onu söhür. Deyir ki, Qarabağ bunlarındır. Gedir Xocalıya baş əyir. Bunu əyir pisdir. Niyə məni bundan suçluyurlar, başa düşmürəm? Niyə, nəyə pisdir bunun? Bütün dünyaya göstərir ki, biz müharibə eləməmişik. Onlar bizim torpaqlarımızı alıblar. Amma qadirik. Müharibəyə də qadirik, sülhə də qadirik. Mən məsələn, Akif Nağı ilə dostluq edirəm. Deyirəm ki, qardaş, mən sülh deyəndə sən də müharibə deyirsən. İkisi də olmalı. Əslində, hamısın olmalı. İkisi də olmalı. Əslində, o tərəfi də olmalıdır cəmiyyətdə. Bu tərəfi də olmalıdır, bəndə də. Riyad Əliyev. Bəy, reytingi aşağı salırsan. Novella Cəfərli maraqlı deyil. Yəni, o biraz təhqirli ifadə işlədib, ona görə demirəm. Hə, elə də deyənlər var. Desin də. Hə, amma başqa cür. O da, yox da qoy desin, bilirsən nə, mən sən bir dənə söz deyim. Hələ insanlar da olur. Bəlkə mənə başa düşmürlər, bəlkə heç bilmirlər mən kiməm. Kiminsə sözündən deyirlər, desinlər, nə olar? Amma sağ olun ki, sualların hamısına belə demokrat, böyük ürək. Yəni, haqqaq, inacaq. Bəzilərin tənqiddən xoşu gəlmir. Yox, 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 sevilə bilməz, bir insan hamıyla sevilə bilməz. Burada tənqidli suallar da çoxdur, onları da səsləndirəcəm. Dilqə Məhməd, bu da bizim tanınmış yazarlarımızdan da soruşur ki, memuar yazmaq kimi bir planı varmı? Amma sizin memuarınız yaxşı olar, yazsanız. Yaxşı, memuar, fikirləşirik biz bir yerdə hamımız, belə bir yazaq, çünki indiyə qədər heç kəs, məsələn, yazmışdı qadınlıqlar müdafiə cəmiyyətinin fəaliyyətində. 20 yanvarda nə qədər bu qadınlıqların fəaliyyəti olubdu. Bayrağı bu xanım götürübdü. Çox, çox maraqlıdır. 20 yanvardan sizdən bir dənə azadlıq sərnaməsində sırf 20 yanvarı danışaq. Yəni 20 yanvarla bağlı gördüyünüz işlər var. Hamımız, bənə bir hamımız olmuşuq, qurbanım sənə. Bax, bu Nabat Qəniyevə əlində bizim bayraq düz getmişik Dubinyakın üstünə. 43.000-ə yaxın, 4.000-ə yaxın qadın qara... Hə, o haqda xanım Xəlilova həmişə Ankarada danışırdı. Türkiyədə o haqda danışırdı. O da var idi, amma bayrağı bu aparırdı. Bilirsən nətəri, çox olubdur bizdə, məsələn, qadınlar
qaçqınları nətəri, Ermənistan qaçqınlarını nətəri qəbul eləmişik, Qarabağ qaçqınlarını nətəri qəbul eləmişik, nətəri onları yerləşdirmişik, nətəri onlara bütün şey aparmışıq, müharibədən gələn əskərlər, vayenlilərin şey... Hocam, bilirsiniz, bax, danışırıq, ağlıma bilirsiniz, nə gəlir? Əbülfəz Yeçibəyin Yahudi təşkilatlarından münasibətləri yaxşı idi. Amerikada Yahudi təşkilatlarına görüşmüşdü, münasibətləri, Yahudi lobbisinə Əbülfəzin münasibətlərinin normal olduğunu mən bilirəm. Orada sizin yoldaşınızın xətti olmadı, o hissi. Yoldaşımın da xətti vardı, onun ən yaxın dostu İrena Lasota idi, bilirsiniz da İrena. İrena, o... Amma o Lasota ilə deyəsən, sonda Amerikada görüş yaxşı alınmamışdı, ha? Yox, çox. Yahudilərinə yaxın. Əbülfəz Bey deyir, əsərbə çıxır, hicdənib çıxmışdı. Çox normal. Sözlərim var. Əbülfəz bəy, gəldi, bir dənə də soruşum. Mən Əbülfəz bəylə bağlı sizdən ayrıca bir söhbət eləyəcəm. Onu eləyərik. Əbülfəz bəyin ölümündə müəmmalar siz də görürsünüzmü? Valla, Türkiyədən görmürəm. Azərbaycanda görürəm, onu sonra deyərəm. Yaxşı, o haqda danışaq. Rəşad Qədirli maraqlı bir sual soruşur. Niyə roman, povest yox, novella? Bu deyirsən. Mən anadan. Bayzan soruşur ki, hansı millətdir bu novella xanım? İsim türk ismi olmadığı üçün merak etdim sadəcə. Belə bir şey soruşur. Bu deyirsən. Mənim təmiz türklərdən belə təmiz ha. Bu yaxınlarda bir litr yarım türk qanı vurublar mənə. Şeydə, Ankara'da, İstanbul'da. Bu deyirsən. Atam tərəfi Səfəvidir. Anam tərəfi Behtaşı, Ələbilərdəndir. Hacı Behtaşın nəslindəndirlər. Hə. Naxçıvana gəlir. O da Naxçıvana gəlir, bu bizim babam da Naxçıvana gəlir. Yəni Behtaşılar da, hə, da Ələbilər. Hə, hamısı Ələbilər. Səfəvi. Nənəm, anamın nənəsi Ermənistanlıdır. Onlar hamısı Nuraşına gəliblər Ermənistanla. Sonra Naxçıvana gəlir. Oğuzada Nuraşın Oğuz. Hə, da Nuraşın da oldular. Naxçıvanın Nuraşın, indi bu saat. İndi Oğuzdur. Oğuz? Oğuz. Yok. Nuraşen Şemşir. Oğuz. Şemşir. Yok, Şarul sende. Şarul. Yok, Şarul İliçiydi. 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 Nuraşen. Kutkaşen Qəbələdi. Nuraşen. Yok, Nuraşen şeydi. Oğuz nedi? Nuraşen şeyde Naxçıvan Nuraşen kendi var idi. Elə hə olabilir. Hə, ben ne rayon. Onu mən qalışım. Hamısı, bütün Murtuzdu. Sonra Heydər Əliyevin arvadının bütün ailəsi Erivandan hamısı gəlibdir Nuraşinə. Hamısı Murtuz Ələsgərovda, hamısı Nuraşindən olan. Hamısı Nuraşindəndirlər. Onlar hamısı Erivandan gələnlərdir. Babaları hamısı Erivandan gələnlərdirlər. Bunlar hamısı Nuraşində olanlar, hamısı Erivandan gələnlərdir. Bu bir. İkinci də təmiz türkə. Adımızı. Adımı? Anam məni Vysokoobrazovanniya zhenshchina bula. Çox intellektual. Mapasanın novellalarını oxuyurmuş. Mən anadan olan momenti. Atama deyibdi ki, qızımın adını novella qoyacağım. Atam da babamdan ötəri ölürdü. Çox gözəl qadın olubdu. Deyib də, nə istəyirsən qoy. Novella, novella olsun. Ha, bu deməli Möpassanın novellalarının bəli, şərəfinə qoyulub sizə. Şərəfinə. Elə özünüz də Möpassan kimisiniz maşallah. Mənəm də. Həmişə bu qızlara da deyirəm, o günlər hamı şeyə də deyirəm. Nəsimana deyirəm, deyirəm ki, Əzrail məni axtarıb tapa bilmir. Nənəm novella sözünü qulağıma oxuya bilməyə baxa, Fatimə oxuyubdu. Deyirəm ki, Əzrail indi qalıbdı. Fatiməni axtarır, novella yoxdur. Hə, adımız əslində Fatimə olmalı idi. Bəli, yəni qulağıma Fatimə oxuyublar, amma novella mamamın... Novella xan, bax, cəmiyyətdəki durumumuz sizə kişi kimi qadında deyirlər daha. Mən telefonunuza zəng eləyəndə gördüm ki, o Xaç atasının musiqisidir, o bilərəkdəndir, yoxsa elə özümüz elə qoymuş. Mafiya. Mafiya numeray. Bilərəkdən. Eləmi? Həbə. Jenskaya mafiya, onlar jenskaya mafiya. Tanınmış hərəkatçılardan, müsavatçılardan Yeganə Hacıyevanın bir sualı var. Öncəliklə salamlarımı, saygı və sevgilərimi çatdırın. Novella xanımı çox az insana məlum olan xüsusiyyət haqqında danışmaq istəyirəm. Siyasi, ictimai, aktiv gənclər üçün uzun illər çəkdiyi zəhməti danılmazdır. Gənclər üçün bəzi zaman ödədiyi xarici səfərlərin yol xərci və
bəzi zaman təhsil xərci, texniki vasitələrin alınması üçün çəkdiyi xərclər, gənclər təşkilatlarının kommunal xərcləri və s. o gənclərin personal inkişafında və ən əsası da yaddaşında silinməzliklər buraxır. Sualım belədir. Əksəriyyətin bu sahədə özünə saxta tarix yazdığı bir zamanlarda gördüyünüz bu işlər haqqında niyə bir dəfə də olsun danışmırsınız? Sizi sevindim. Elə bir şeylər adam danışmaz. Bilsən nə tərdir? İnsan əgər yaxşılıq edirsə onu danışmamalıdır. Allahla öz arasında qalmalıdır. Gülağa Əliyev soruşur. Deyir ki, bu vəzifədən istifa etmək barədə düşünürsünüz. Bu vəzifədən istifa etmək barədə düşünürsünüzmü? Hansı vəzifədən? Bilmirəm. Yəni, cəmiyyətdən? Hər halda cəmiyyəti nəzərdə tutub, ya da bəlkə sizin, elə bilir ki, siz dövlət məmursunuz, hakimiyyətə yaxın adamsınız. Ona görə. Vəzifədən. Gülağa bizim Gülağadır. Bilmirəm. Gülağa Əliyev. Yox, o Gülağa Aslanlıdır. Bu Gülağa Aslanlı. Yox, valla. Hansı vəzifə? Hansı vəzifəni mənə veriblər, mən istifa verməliyəm? Məni qızlar seçirlər, qızlar da hələ ki canım vardırsa gələcəyəm. Olmayanda da özləri idarə edirlər onsuz da. Talih Zəfərli, bizim tanımlı jurnalistlər, sizə uzun bir təbrik yazıb. Hətta yazıb ki, kimin onun bu vətənə və millətə xidmətləri müqabilində sual verməyə haqqı var ki, hətta Talih bəy deyir ki, sizə sual da vermək olmaz. Amma dərindən baxanda yenə Talih Zəfərli deyir. Novella xanımdan daha çox öyrənmək, ondan tariximizin canlı şahidindən gələcək nəsillərə daha çox bilgi saxlamaq üçün mümkün olduğu qədər çox suallar verilməlidir. Odur ki, Novella xanımı bir sual da mən vermək istəyirəm. Yevtuşenko'nun bir şiirini onunla danışmışam, danışanda Yevtuşenko'nun şiirlərini demişəm. Deyirəm ki, biz o Yevtuşenko'ydı, o Vaznesenski'ydi, o vaxtı bilirsən nə fərdi, disident dövdük biz, amma disident kimi bir şeydik. Okucavanın, mən nə bilim, bunların bütün Bela Ahmadolina idi. Buradan bir et alıb gedirdi Moskvaya ki, onların şeirlərini, onlar axı pasivdə idi, onda protiv Sovet hökumətindən qarşı idilər, Zanov isə qarşı idilər. O vaxtdan, mən student vaxtımdan biz bunların bu şeirlərini öyrənirdik, şeirlərini. Bu şeir bilsə nədəndir? Yəni ki, mənə mən heç tam istəyirəm. Tam istəyirəm. Yəni ki, heç də istəmirəm. Mən Azərbaycanı tam istəyirəm. Mən hər şeyi tam istəyirəm. Sadəcə çox gözəl şeirdir ki, bircə mən o yastığı istəyirəm yarımçıq ki, sənin əlin yarım olsun ki, sən mənim yanımda olasan, əlində mənim üzüyüm olsun. Yəni bircə bu saadəti, o saadəti ancaq orada istəyirəm. Amma qalan göydü, yerdi, dövlətdi, hamısını tam istəyirəm, millətdi, hamısını çox yaxşı şeydir. Çox yaxşı şeydir. Talib bəy deyil onu soruşur ki, Azərbaycan insanı nə zaman bütöv olacaq? Bütöv olacaq? O bizdən asılıdır, siz gənclərdən asılıdır. Yəni biz, mən hesab edirəm ki, misiyamız mənim bəlkə bir ildə, iki ildə davam eləyə bilər. Qalan misə sizindir, cavanlarındır, sizlərindir. Naşa Pakaliniya nə vardı eləmişik? Məhbusları buraxmış. Böyünləri çox adam deyir ki, siyasi məhbus. Biz də qədər siyasi məhbuslar fikir verən bir dənə təşkilat yoxdur. Monitoring qrupu deyirəm də, biz bir 6 nəfərik. Səidədir, mənəm, Saadətdir, şeydir, Arzudur. Yəni, bizlər öz işimizi mirvarıdır, öz işimizi tam eləmişik indiyə qədər. Yadınızdan çıxıbdır 714 nəfər Heydərin vaxtında onları biz buraxdırmışıq. Sonra 2003-də bu siyasi məhbus məsələsinin spisokunu Strasburga gedən spisoka salan bizlər olmuşuq. Yəni biz burada olmayan iş görmüşük. Döyürdülər, bizi də döyürdülər şeylərdə, adı nədir bu, mitinglərdə. Heç vaxt yadımdan çıxmaz, deməli. Bizim o qız, Sabirin arvadını tənzilərlə Sabir. Sabir durubdu, tənzilərdə durubdu, polis gəlir bunların üstünə. Nikonda yadımdan çıxmaz şeydə, Axundov kitabxanasında. Tez belə tutdum ki, polis bunun arvadını vurar, kişidir da bu kişi xələqdir, Sabirin yanında.
şey olmaz, düzgün olmaz. Ben onlardan yaşlıydım o vaxtı, indi 52 yaşım var indi. Tez özümü verdim, elə polis belimdən vırdı, belim belə elədi, xırç elədi, ondan da qabaq belim ağrıyırdı. Elə bir ki, düz yerinə düşdü, köldü polisə dedim, oğlum çox sağ ol, nə gözəl. Dedi, bu dəli deyil. Niyə? Çünki belim yerinə düşdü, uzun normal oldum. Yani belə. Ağrıydı yerinə düşdü. Yani belə məqamlar olubdu ki, məsələn, bizi döyüblər də, söyüblər də, amma ona baxmayaraq kimi tuturdular, gedirdi, dururduq şey, polisin yanında 2003-dən sonra. Məsələn, bizə çox köməkli eləyibdi. Nə tərim mən şey, yaddan çıxardı, ministr Dutrinliyəcəm. Ramil Usumov. Ramil Usumov. Bütün onlar 2003-də tutulanların 2000-3000 nəfəri buraxdırdıq bir gecə ilə. Ramil Usubovla, prokurorla oturub onları şey edirdik. Biz edirdik də. Deyirlər ki, mənə zəhvr deyirsən ki, mənim oğlumu türmədə döyüblər. Kimə zəhvrim mən? Hökmətə zəhvrim alayım da. Hökmətlə mən işləməsəm, sənin oğlumu orada balitsaya qoya bilərəm. Mən hökmətə söz deməsəm, belə hökmətlə işləyirim. Amma hökmət bir dəfə baxanda, beş dəfə baxmır. Qurban olun sizə. O uca bizdən asılı deyil. Nuray xanım, son iki sual da verin. Ondan sonra son söhbətimizin arına keçirik. Hə, çay içərik. Demək, Qoşar Nurəliyev deyir, Allah Nuraylı xanımı qorusun. Azər Həsrət deyir ki, Azər Həsrət xanımın yeri gözümüzün üstündədir. Onlar çox qəşəm uşaqlardır, həmişə mənə müdafiə edirlər, sağ olsunlar. Hamısına sağ ol deyir. Sual vermirəm deyir, sadəcə onun hər zaman belə gümrah və çalışan qalmasına. Mən sənə bir dənə söz deyirəm, bütün sual verənlərə, yaxşı sualdır, pis sual verənlərə də hamısına sağ ol. Minnətdarlığımı bildirirəm. Ayrıca sizlərə minnətdarlığımı bildirirəm. Yəni, bu suallar olmalıdır. Pisi də olmalıdır, yaxşı da olmalıdır. Kiminsə ürəyində nəsə vardır, nəsə deyə bilmir, bəlkə sizin hesabınıza bunu deyə bilir. O pis suallar da ürəkdən gələn sualdır. Sağ olsunlar, verirlər ki, aydınlıq eləsinlər özlərindən də, nə var, nə yox, niyə olmasın? Ayrıca mən sizə təşəkkür edirəm ona görə ki, mən həbsdə olanda uzun illər həmişə dəstəyinizi hiss eləmişəm. Bəlkə o dərəcədə olmuyor, bəlkə siz hakimiyyətlə münasibətlərə görə o dərəcədə eləməyibsiniz, amma həmişə sizin siyahı real siyahı olub. İndi bilmirəm, siyahınızda neçə adam var. Sizin siyahıda olan adamların buraxılmağına potensial hamı inanıb ki, bu siyahı buraxılacaq. Düzdür, o siyahının sayınla mən heç bir zaman razı olmamışam. Amma mən onu da anlayıram ki, bu hakimiyyətin, indiki dövrün, indiki rejimin yaratdığı çərçivədə siz vətəndaş cəmiyyəti üçün çox böyük işlər görürsünüz. Allah sizin ömrünüzü uzun eləsin. Çox həmişə belə dinamik, gənc qalın. Hələ siz Azərbaycana lazımsınız. Sizə sağ olun ki, doğrudan da yaxşı şeydir. Mən də baxıram sizin verilişlərə, xoşuma da gəlir. Yəni, bilirsiniz nətərdir? Yenə ürəyi açan yerdir. Allah sizi saxlasın ki, yaxşıdır ki, sizlər varsınız. Çünki doğrudan da öz sözü deməyə yer vardır. Çox adam, məsələn, qazetdə öz sözünü açıq belə deyə bilmirsən. Qazetdə birini deyirsən, üçünü yazırlar, dördünü özündən çıxardıb yazırlar. Burada canlı belə danışmaq doğrudan da çox vacib şeydir. Siz sağ olun ki, bu rubrikanı açmışsınız. Həmişə də işləyin. Çox şadım. Sağ ol. İkimizə də şadım. Amma sənin məsələvi, hər dəfə çox nahaq hələ fikirləşirsən. Hər dəfəm qaldırmışam. Hər dəfəm sənə məsələ bu qaldırmışam. Yox, mən elə də fikirləşirəm. Sadəcə ümumi deyirəm ki, hamını çox eləmişik, çox demişik. Yəni, bilən bilsin, bilməyəndə Allah xoşbaxt edəsin hamısını. Buna bəlkə PS deyək də, yəni söhbətdən sonra yadıma düşdü. Bu əli insan olu. Məsələsi, nə məsələn, olacaq? Çox pisdir. Sən yəni bilmirsən, o qədər ağladım mən o ikinci dəfə ona iş verəndə. Bu poçada yəni, haqsızlıq olmaz. Bu dərəcədə haqsızlıq olmaz. Bir işin dərəcədə görünür mü? Nə eləmək? Yox, çox, çox pis hökümdür. Doğrudan da çox bizə pis təsir edibdir. Mənə yox, qızlarla oturub nə eləyən, nə qara. Bir əlacımız qalxdı gülək yanına deyək ki, ay kişi. 8 ildə birdən verərlər sənə, götür yaz da, yaz nə istəyirsən, yaz ki,
bağışlayın məni, o deyir əmiri, 100 dəfə getmişik, deyir eləməyəcək. Elə o qədər, mən sənə deyim ki, bu siyasi məhbusların içində yeganə Əli İnsanovu görmüşəm. Ki belə bilsən nətəri, o yaşda, 70 yaşına çatıb orada. 70-i keçdi. 70-i keçdi uşaq. O boyda qürurlu olasan, o boyda özünə şey eləməyəsən, heç kəs dözə bilməz ona. Sizi İlham Əliyev qəbul eləməz eləmi, onunla görüşəsiz? Vermişik, məktub yazmışıq biz Mehriban xanıma. Ya bəlkə xanım. Əli İnsanovun məsələsini Mehriban Əliyevə məktub yazmışıq, kapitsi prezident olacaq. İşte bu məsələyə çox xahiş edirik, seriozlu baxın. Bu adam Heydər Əliyev gələndə birinci qapısını o açdı sizlərə. O deyibdi ki, gəlin qalın mənim evimdə. O çox zəhmət çəkibdi Heydər Əliyevin Bakıya gəlməyində. Yəni bu adam ömür billaha Heydər Əliyevə qulluq edən adam olubdu. O əzab, əziyyətləri yadından çıxartmadı. Allah qapısını açsın Əli İnsanovun. Allah Heydər Əliyevə rəhmət eləsin. Heydər Əliyevə.